Sabahınız hayır olsun. Artık Milli Kitap Sergisi'nin 8. günüdür. Adeten bu sergiler 3-4 gün geçir. Ve ilk günler çok kalabalık olur, çok insan gelir. Ve ahıra yakın elbette ki gelenlerin sayı azalır. Bence bu pandemiyadan sonra Bakı sakinleri için bu alametdar bir hadisəydi. Ve hususen bu hadisəni, bu kitap sergisini alametdar edən bura fəxri qonaq kimi gələn insanlardır. 8-ci günümüzün fəxri qonağı Rüstəm İbrahim Bəyovdur. Mənə gəlir ki, Rüstəm İbrahim Bəyov Azərbaycan sərhədlərindən kənarda tanınan ən böyük Azərbaycanlılardan biridir və bəlkə də birincilərdən biridir. Ona görə mən çox şadam, mən minnətdarlığımı bildirirəm ki, Rüstəm müəllim bunu bu görüşə razılıq verdi. Əslində bizi nə maraqlandırır? Yəni, bu bizim auditoriyanı, burada toplaşan naşirlər, yazarlar, kitabçılar, hamısını bir şey maraqlandırır. Bir hansı ədəbiyyatı nəşr edək, hansı kitabları nəşr edək, hansı ədəbiyyatı oxumalıyıq, necə bir ədəbiyyatı yaratmalıyıq? Ümumiyyətlə, bizim istiqamətimiz, üzümüz haradır? Mən ümid edirəm ki, Rüstəm müəllim həm öz həyat təcrübələrini, ədəbiyyat, yazıçılıq, yaradıcılıq, incəsənət barəsində fikirləri ilə hamımız üçün maraqlı olan bir, belə deyək ki, bir mövzuda bizimlə söhbət edəcək. Rüstəm müəllim, çox sağ olun, bir də minnətdaram və mən söz sizə verdim. Minnətdaram, çox sağ olun, təşkil edin. Yeri gəlmişkən, Rüstəm müəllimin biz kitablarını da nəşr eləmişik yenicə. Yenicə nəşr eləmişik. Burada var, iki cilddə. Belə, mən ümid edirəm ki, tez bir zamanda Azərbaycan dilində də bu kitablar olacaq. Çox sağ olun. Hamız ürəkdən salamlayıram. Çox sağ olun ki, zəhmət çəkib gəlmişsiniz bura. Şəhər sübdən. Nə deyə bilərəm? Mənim üçün bu görüşün əsas səbəbi bu kitabın çıxmağıdır. Мне посчастливилось играть ваши пьесы в Русском драматическом театре «Кто придет в полночь». Вы, конечно, меня не помните, хотя вы всегда присутствовали на репетициях. Скажите, как он? Людмила Назарлиева. Людочка, я просто не узнала вас. Извините. К счастью, мне Маечка позвонила, я не знала, что с вами встреча. Она из Ленинграда мне позвонила и сказала, что вот сегодня состоится встреча. Я работаю сегодня, но у меня с часа дня начинается работа. Я так обрадовалась.